YouTube kanalımıza abone olun. Bakıda və Abşeron yarımadasında oktyabrın 7-sində hava şəraiti dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən yeni yavaşlama verilən məlumata görə, lakin səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Şimal-şərq küləyi əsəcək, havanın temperaturu gecə 11-13 dərəcə, isti gündüz 15-17 dərəcə isti olacaq. Bakıda gecə 11-13 dərəcə, isti gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütunundan 773 mm civə sütununa yüksələcək. Nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında arabir yağış yağacağı gözlənilir. Gecə bəzi yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 9-13 dərəcə isti, gündüz 14-18 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə isti, gündüz 5-9 dərəcə isti, zəif dağlıq ərazilərdə gecə 2-5 dərəcə şaxta, gündüz 0-2 dərəcə şaxta olacaq.